İndi isə zöhr namazının barəsində. Zöhr namazı gün ortaya gələndən batmağa meyl etdikdə, yəni hər bir şeyin kölgəsi son həddə gəlib çatdıqda, artıq gün çıxan vaxtında kölgə gün batan tərəfə meyl eləyir. Gün yüksəldikcə ortaya gələndə kölgə azalır, ən az bir həddə gəlir çatır. Batmağa meyl elədikdə isə kölgə əksinə olaraq indi gün çıxan tərəfə meyl eləyir. O vaxtdan gün yəni ortaya gələndən zöhr namazının vaxtı başlayır. Zöhr namazı 4 rəkətdir. Birinci 2 rəkəti elə sübh namazı kimi yerinə yetirilir. Azan, iqamə, birinci, ikinci rəkətlər yerinə yetirilir. İkinci rəkətdə isə təşəhhüd deyilir, təşəhhüddən sonra salam verilmir. Onun əvəzində bir dua var, və təqəbbəl şəfaətəhu fi ümmətih deyilib, ayaq üstə qalxılır, üçüncü və dördüncü rəkətlər qılınır. Zöhr namazında üçüncü rəkətdə insan təkcə Fatihə surəsini deyə bilər və yaxud da onun əvəzində 3 dəfə təsbihat-ı ərbəəni deyə bilər. Yəni, Fatihə surəsi Bismillahdan başlayıb Vələvvallin kəlməsinə qədərdir. Ya ixtiyarı var namazlarını onu desin və yaxud da onun əvəzində 3 dəfə Subhanallahi velhamdülillahi və la ilaha illallah və allahu ekber. Buna təsbihat-ı ərbəə 4 zikir deyirlər. Onu 3 dəfə deməyi ilə kifayət eləyir. O 3-cü rəkətdə bunu deyir. Ondan sonra yenə Allahu ekber təkbir deyib rükuya gedir. Sonra rükudan qalxıb 2 səcdələri yerinə yetirir. Yenə dördüncü rəkət üçün ayaq üstə qalxır. Yenə də istəsə təkcə Fatihə surəsini ya bayaq dediyimiz kimi 3 dəfə təsbihat-ı ərbəni deyir. Deyəndən sonra yenə Allahu Əkbər rükuya gedir. Rükudan qalxır, səcdələri yerinə yetirir. Səcdələrdən sonra təşəhhüdü oxuyur. Təşəhhüddən sonra isə salamı verir. Bunu ilə də zöhr namazı tamamlanır. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne emirel müminin Aliyen Veliyullah. Eşhedü enne emirel müminin Aliyen Veliyullah. Heyye alessalah, heyye alessalah. Heyye alel felah, heyye alel felah. Heyye ala khayril amal, heyye ala khayril amal. Qad qamatis salah, qad qamatis salah. Allahu ekber, Allahu ekber. La ilaha illallah. Zöhr namazı qılıram vacib qürbətən illallah. Allahu ekber. Bismillahirrahmanirrahim. بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin.
بسم الله الرحمن الرحيم. الله أكبر. اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. الحمد لله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. اللهم صل على محمد وآل محمد. سبحان الله والحمد لله ولا إله إلا الله والله أكبر. سبحان الله والحمد لله ولا إله إلا الله والله أكبر. سبحان الله والحمد لله ولا إله إلا الله والله أكبر. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. سبحان الله سبحان الله سبحان الله. الله أكبر. الحمد لله. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. اللهم صل على محمد وآل محمد. السلام عليك أيها النبي ورحمة الله وبركاته. السلام علينا وعلى عباد الله الصالحين. السلام عليكم ورحمة الله وبركاته. Allahu Ekber, Allahu Ekber, Allahu Ekber. 4 rekat zöhr namazı qılınandan sonra əsr namazının vaxtı daxil olur, ta gün batana kimi onu yerini yetirmək olar. Əsr namazı da eynən zöhr namazı kimidir, təkcə bir niyyətində fərq eləyir. Yəni, niyyətində azan iqamadan sonra deyir ki, əsr namazı qılıram, ya 4 rəkət əsr namazı qılıram, qurbətən ilallah, Allahu Əkbər deyib, eynən zöhr namazı kimi onu yerinə yetirir, salamları verir, bunu ilə də namaz tamamlanır. Və bir fərq də bundan ibarətdir ki, sübh namazı ilə zöhr əsr namazlarında, rəkətlərində fərq var, vaxtında şübhəsiz ki, fərq var, bir də deyilişlərində. Biz bayaq dedik ki, sübh namazını qılanda birinci, ikinci rəkətdə həmd suralar, kişilər qılanda onu bərkdən deməlidirlər. Amma zöhr, əsr namazları isə yavaşdan qılınmalıdır. İstər kişilər olsun, istər xanımlar olsun, zöhr, əsr namazlarının birinci, ikinci rəkətləri xüsusən onlar yavaşdan. Yəni, dediklərinə ancaq
özləri eşitsinlər. Yanındakılar dediklərinin həmhəməsini, xışıltısını eşidə bilərlər. Amma səslə, avazla o bunu yerinə yetirməməlidir.